27 il keçib, sonda zəfər çalırıq. Azərbaycan bayrağı hər yerdə dalğalandı. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Ordumuzun ard-arda qazandığı qələbələr sənətçilər və şairlərdə ruh yüksəkliyi yaradıb. Onlar Qarabağın azad olunması və rəşadətli ordumuz haqqında mahnılar bəstəliyib, şeirlər yazıblar. Biz isə Kanal 13 olaraq şair İbrahim Həssasın Qarabağ Azərbaycandır şeirini sizlərə təqdim edirik. Bu şeirimi Azərbaycan xalqına, Azərbaycan ordusuna, hər bir zabitə, hər bir əskərə, hər bir vətəndaşa hədiyə edirəm, ərmağan edirəm. Mən istəyərəm ki, indi o şeiri səsləndirim. Bir millət, iki dövlət, Tanrı payından gəlib. Azər, Türkmən, Qaqauz, Oğuz boyundan gəlib. Bu millət türk kökənli, türkün soyundan gəlib. Azərbaycan, Türkiyə bir-birinə həyandır. Qarabağ, Azərbaycandır. Bu xalqın oğulları döyüşdə can qoyurlar. Düşmənin bağrın dəlir, gözlərini oyurlar. Soysuz ermənilərin dərsini soyurlar. Döyüşə yollananın hər biri qəhrəmandır. Qarabağ Azərbaycandır. Şuşa, Laçın, Xocalı, Zəngilan da bizimdir. Qubadlıda hər küçə, hər dalan da bizimdir. Zəngəzur da bizimdir. İrəvan da bizimdir, Ermənistan yox artıq, bütün dünya inandı, Qarabağ Azərbaycandır. Nizami ordumuz var, cəhədə ayıq, sayıq, hədə qorxu bilmirik, nə bir güc tanımırıq, şəhidin gəlişinə üzülsək də sınmırıq, bu millət yatmışdısa bir gecədə oyandı, Qarabağ Azərbaycandır. Su qovşan alınıb torpağa qovuşmuşam. Ağdamda, Ağdərədə hər qayayam, hər daşam. Kəlbəcərdə issi su bizimdir susamışam. Göydə Allah, yerdəsə ümidimiz Qurandır. Qarabağ Azərbaycandır. Düşmən çox hiləgərdir. Hər an marğa yatır, tər-tərə raket atır, Gəncəyə raket atır, qonşu İran, Rusiya düşmənə silah satır, bizə dəstək ölkələr, Türkiyə, Pakistandır, Qarabağ, Azərbaycandır. Arxa cəbhə sağ olsun, dəstəyi bol-bol gəlir, müxalifət, iqtidar, birlikdə bir yol gəlir, bu həmrəyliyə görə hər kəsə sağ ol gəlir. İndi birlik vaxtıdır, zaman çətin zamandır. Qarabağ Azərbaycandır. Torpaq özümüzündür, qarış-qarış alırıq. Düşmən qorxur, canlı vəlvəliyə salırıq. 27 il keçib, sonda zəfər çalırıq. Azərbaycan bayrağı hər yerdə dalğalandı. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır.